in 3 months before the startup of the operational transportation of Azerbaijanian Caspian gas to the European Union. These military actions are now taking place not in Nagorno-Karabakh, in the territory of Azerbaijan, which is inevitably, which is recognized by everyone, all international organizations and every country, except for Armenia. Right now, the military operations are between Armenia and Azerbaijan at the border between our country and Armenia. And Ambassador Chikuta knows very well the map of the region, and I would invite you to, after our meeting, to open up the map of the region to find out that all infrastructure, everything that leads Azerbaijani and Caspian energy resources to the Western world, to the world markets, Baku-Tbilisi-Ceyhan, Southern Gas Corridor, Baku-Tbilisi-Supsa Pipeline, Baku-Tbilisi-Kars Railway, Baku-Tbilisi Highway, everything is located there in the direct vision and direct vicinity from the military operation started by the Armenian military. So I would use this opportunity to invite our colleagues in Washington and elsewhere to think about how fragile this Ganja corridor and this region is, and to think how to provide this security, the military and physical security, to the corridor which is providing energy security to Europe. Thank you very much. Azərbaycan enerji ölkəsidir. Azərbaycan neft və qaz hasil edir. Bundan əlavə Azərbaycan neft məhsulları istehsal edir və təbii ki, bunlar üçün bazar lazımdır və bu bazarlar da ancaq qərb bölgəsində, Azərbaycana baxanda qərb bölgəsində realizə edilir. Azərbaycanın enerji resurslarından qazancı qərbdən çıxır. Yəni, belə götürəndə Azərbaycanın cənubu da, Azərbaycanın şimalı da, Azərbaycanın şərqi də bu enerji ilə zəngin ölkələrdir. Və bu baxımdan Azərbaycan özünün enerji resurslarını ancaq qərb istiqamətində satmaq imkanı var. Bu, 100 il öncə də belə olub və indi də belədir. Əgər biz baxsaq ki, Cənub Qaz Dəhlizinin reallaşmasına, hansı ki 2013-cü ildə onunla bağlı müqavilələr imzalandı, alqı-satqı müqaviləsi, 2015-ci ildən onun fiziki tikintisinə başlanıldı. Müxtəlif bəhanələrə, müxtəlif çətinliklərə baxmayaraq, artıq Yunanıstanın, Albaniyanın və o cümlədən Adriatik dənizinin dibi ilə kəmərin tikintisi artıq finişinə doğru gedir. Cari ilin 4-cü rübündə artıq Azərbaycan qazının Avropaya çıxarılması, bax bu, reallaşmaq üzrədir. Və bununla bağlı TAP konsorsiumu bir neçə bəyanat səsləndirib. Və bu bəyanat fonda baş verir ki, Rusiyanın istər Türkiyə bazarında olsun, istər Avropa bazarında olsun, qaz həcmlərinin satışı kifayət qədər azalır. Və bu baxımdan da bundan narahat olan qüvvələr təbii ki, bax, belə bir, mən deməzdim ki, bunun qarşısını alacaq addım, ancaq müəyyən xəbərdarlıq edici, müəyyən bunu hansısa vasitələrlə ləngidəcək addımlar atmaq kimi fikrə düşə bilərlər. Və bu baxımdan da Azərbaycanın məhz enerji resurslarımızı istehlak edən ölkələrə ünvanlanan müraciəti vaxtında və yerinə düşən bir bəyanat idi.